Tez-tez qalmaqallarla gündəmə gələn İngilis model bu dəfə də çılpaq gəzərək diqqətləri öz üzərinə çəkib. Yeni Çağ az xarici TV istinadən xəbər verir ki, tanınmış İngilis model və müğənni Katie Price daha bir qalmaqalla imza atıb. Belə ki, o yeni estetik əməliyyat etdirdiyi sinəsini küçədə nümayiş etdirib. Onun bu hərəkəti görənləri şoka salıb.